Patron. Patron. Ben de ben. Patron burada. Bu yaxşıdır. Hansı yaxşıdır? Çıxadı gözlər göstərsin inşallah. Çağ açılır. Hansı yaxşıdır? Səndəki nişan yoxsa məndəki? Bakı yaxşı olaraq. Başı yuxarı qaldı. Yox, bu qeyd edici. Eşk olun. Sən də salam edin. Salam edin. Salam edin. Tamam. Allah hoşgörü versin. Abiler kanser vermedi. Babalar bile kanser. Babalar kanser. Herkes burada bırak. Biz seninle tarihe düştük. Geleceğde prezident olabilsen biz senin hesabı tarihe düşeceğiz. Başına gelmeyeceğiz. Fikir. Allah hoşgörü. Çoğu da zarxıya gəlin. Zəhm arxıya gəlin çəkə bilək, kamera mə eləyə bilək. Hə, düzdür, düzdür. Kesə bilərəm mən? Keç, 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 buradan. Bugün 15 sentyabr Azərbaycanın çox millilik şərəfli tarixinin ən gözəl, ən işıqlı günlərindən biridir. Bakının işğaldan azad edilmə günüdür. Müstəqil demokratik Azərbaycan Cumhuriyyətinin paytaxtında müstəqil Azərbaycan hökumətinin fəaliyyətə başladığı gündür. Qafqaz İslam Ordusu ilə Azərbaycan Milli Ordusunun birgə əməliyyatları nəticəsində Azərbaycan əsgərinin, Türk əsgərinin böyük qələbə günüdür. Biz müqəddəs şəhidlər xiyabanına
adətən 20 yanvar günü gəlirik. Şəhidlərimizi, torpaqlarımızı itirdiyimiz günlər gəlirik. Amma tariximizdə qələbə günləri də var. Və ən şərəfli qələbə günlərindən biri də məhz 15 sentyabrdır. Biz millətimizə, gənclərimizə, uşaqlarımıza bu qələbə günlərini təbliğ eləməliyik. Tariximizdə qələbələrin olduğunu və xalqımızı bu qələbələrə həvəsləndirməliyik. Gənclərimizi qələbələrə ruhlandırmalıyıq. Bugün Azərbaycan-Türkiyə münasibətlərinin kifayət qədər mürəkkəb bir mərhələsində əsrin əvvəlindəki bu yüksək əməkdaşlıq təcrübəsini, birlik təcrübəsini, bütövlük təcrübəsini xalqımıza təkrar-təkrar çatdırmalıyıq, gənclərimizin diqqətinə, yaddaşına təkrar-təkrar gətirməliyik. Bugün tədbirimizdə veteran hərəkatçılarla yanaşı, orta yaşlılarla yanaşı, gənclərimiz, uşaqlarımız, övladlarımız iştirak edir. 15 sentyabr həm də təhsil ilinin başlandığı bir gündür. Xatırlayırsınız ki, böyük Məhəmməd Əmin Rəsulzadə 15 sentyabrı Bakının işğaldan azad edilməsi gününü 28 may qədər, İstiqlal günü qədər önəmli bir günü hesab edildi tariximizdə. Nədən 15 sentyabrda bütün ölkədə Bakı günü qeyd olunmasın, Türk-Azərbaycan birliyi günü qeyd olunmasın? Ziyalılarımız, mütəxəssislərimiz, siyasətçilərimiz dəfələrlə bu yöndə təkliflər səsləndiriblər. Nədən 15 sentyabrda təhsilin ilk günündə məktəblərimizdə, universitetlərimizdə Bakı günü, Türk-Azərbaycan birliyi günü, Türk-Azərbaycan birliyi günü qeyd olunmasın? Təhsilinin birinci günü bu bayram, təhsilinin sonunda 28 mayda isə müstəqillik bayramı. Niyə qeyd olunmasın? Mən inanıram ki, xalqımız bütün çətinliklərə baxmayaraq, problemlərə baxmayaraq, tarixindəki şərəfli günlərin, öz şərəfli tarixinin əhəmiyyətinin qədrini, qiymətini bilməkdə davam eləyəcək. Hakimiyyətdə kim olması nasib olmayaraq, Azərbaycan-Türkiyə birliyinin qədrini, qiymətini biləcək. Türkiyənin nəhayət ki, regionda ən güclü dövlət olduğunu özü qəbul edib, bu istiqamətdə hərəkət etdiyi və artıq bunu başqalarına da qəbul etdirdiyi bir dövrdə Azərbaycan Türkiyənin yanında olacaq. Çünki tarixin ən çətin dövrlərində Türkiyə Azərbaycanla birgə olub, bizim də birgə olub. Azərbaycanın da, bizlərin də Türkiyə ilə birgə olmağı bu dərəcədə təbiidir, normaldır və mən həm də hesab edirəm ki, zəruridir və labüddür. Mən qələbə günü münasibəti ilə hamınızı təbrik edirəm. Arzu edirəm ki, xalqımızın fədakar mübarizəsi nəticəsində növbəti qələbələri əldə edək və torpaqlarımızı işğaldan azad edək və həmin günləri də bir yerdə dövlət səviyyəsində qeyd edə bilək, bayram edə bilək. Mən inanıram ki, həmin günlər olacaq. Bir daha hamınızı təbrik edirəm. Tanrı Azərbaycanımızı qorusun, Tanrı Azərbaycan-Türkiyə birliyini qorusun. Hörmətli xanımlar, hörmətli bəylər, ilk əvvəl istəyirəm ki, sizin hamınızı və sizin timsalınızda bütövlükdə xalqımızı Bakının azad olunmasının, bolşeviklərdən və ermənilərdən azad olunmasının 93-cü il dönümü münasibəti ilə təbrik edeyim, bayramınız mübarək olsun deyir. Heç bir dövlət bəşər tarixində öz-özünə yaranmır. Kimlərinsə fədakarlığı, qəhrəmanlığı olmasa, heç bir coğrafiyada imkan verməzlər ki, müstəqil bir dövlət meydana gəlsin. Azərbaycan dövləti də öz-özünə yaranmıyır. Bu dövlətin qurulmasından ötürü, xalqımızın bu coğrafiyaya hakim olmasından ötürü çoxlu sayda insanlar fədakarlıq edib. İlk növbədə əlbəttə ki, biz Xalq Cumhuriyyətinin qurucusu olan babalarımızı xatırlamalıyıq. Biz Bakını işğaldan azad etməkdə Xalq Cumhuriyyətinə təmənnasız kömək etmiş Türk İslam ordusunu xatırlamalıyıq. Və yenidən Azərbaycan dövlət müstəqilliyini bərpa etməyə səy göstərmiş Əbülfəz Elçibəyin öndərliyi ilə Azərbaycan Xalq Hərəkatını xatırlamalıyıq.
gördük ki Azerbaycan'ı kuranların, onu düşmənlərdən təmizləyənlərin, o üç rəngli bayrağı yenidən dalğalandıranların bir qədər də bəxti gətirməyib ki, onları lazımınca qiymətləndirə bilən hal-hazırda Azərbaycanda bir hökumət yoxdur. Ona görə də biz xalq olaraq iki qat qədir bilən olmalıyıq. Həm bir xalq olaraq, həm də o böyük insanları qiymətləndirmək iqtidarında olmayan, mövcud iqtidarın da əvəzindən biz o minnətdarlığımızı ifadə eləməliyik. Ona görə də biz hər il 15 sentyabrda bura gəlirik. Bakının işğaldan azad olunmasında qəhrəmancasına şəhid olmuş türk əskər və zabitlərinin xatirəsini dərin hörmətlə yad eləyirik. Bu bizim sədaqət borcumuzdur. Bilirsiniz, Azərbaycanla Türkiyə münasibətlərinə bu insanların canı, qanı bahasına qurduğu bu abidədən gözəl bir abidə qurmaq olmazdır. Bu insanlar sadəcə bizim torpaqlarımızın azad olunması üçün yalnızca şəhid olmayıblar. Canlarını yalnız onun üçün verməyiblər. Həm də bütün əsrlər boyu, əbədiyyət durduqca Azərbaycan-Türkiyə dostluğunun əbədi olması üçün onlar canlarından keçiblər ki, gələcək nəsillərə, bizlərə hər zaman xatırlatsınlar ki, Azərbaycanla Türkiyə heç bir fitnə fəsada baş qoşmadan, hökumətlərinin yanlışlıqlarına fikir vermədən əbədi olaraq qardaşlıqlarını davam elətdirməlidirlər. Biz qədir bilən Azərbaycan xalqı olaraq hər zaman yadda saxlamalıyıq ki, bütün tariximiz boyu Türkiyənin dəstəyini görmüşük. Mən soruşuram, Azərbaycanın torpaqlarını azad etmək üçün, Bakını işğaldan azad etmək üçün ikinci bir millətin, ikinci bir dövlətin əskəri, zabiti canını fəda eləyib mi? Yox təbii ki. Mən soruşuram, Azərbaycan torpaqlarını işğal elədiyinə görə 18 il sərhədlərini erməni işğalçıların üzünə bağlayan ikinci bir dövlət var mı? Yox da təbii ki. Mən soruşuram, Azərbaycanın Xəzərdəki neft yataqlarını İran gəmləri təhdid eləyəndə bizim səmamızda gövdə göstərisi göstərib Azərbaycanın arxasız olmadığını nümayiş elətdirən Türkiyə şahinlərindən başqa birisi olub mu? Yox təbii ki. Uca və əmin səslə deməliyik ki, Türkiyənin hər nə qədər bizə yaxın olmağından asılı olmayaraq, istənilən başqa bir dövlətlə eyni bilib, Türkiyə ilə başqa dövlətlərin arasında balans yaratmaq siyasəti səhvdir. Türkiyə bizim üçün vazgeçilməz müttəfiqdir. Və istəyirəm bu fürsətdən istifadə edib, onu da bəyan edeyim ki, bir qədir bilən xalq olaraq bu bizim borcumuzdur. Tarixən biz hər zaman Türkiyənin dəstəyini görmüşük. Amma biz qürurluyuq. Biz hesab eləmirik ki, yalnız bizə dəstək olmalıdır. Biz də öz dəstəyimizi ifadə eləməyi bacarmalıyıq. Allah Türkiyəyə acı günlər qismət eləməsin. Amin. Amma istənilən halda Türkiyədəki bacı və qardaşlarımız bilməlidirlər ki, Azərbaycan xalqı da istənilən sınaqda, yaxşı və pis gündə Türkiyədəki qardaş və bacıları ilə bərabərdir və biz heç zaman Azərbaycan torpaqlarının işğaldan azad olunmasında canından keçmiş bu qəhrəmanları unutmayacağıq. Azərbaycan Türkiyə dostluğu əbədi olacaq. Bir daha yad edəndən sonra qəhrəman Türkiyəsinin xatirəsini 20 yanvar şəhidlərini və istiqlal şəhidlərimizi ziyarət eləyəcəyik bir yerdə. Mən minnətdaram bir aqsaqqal kimi türk əskərlərimizə. Bir türk əskəri bizim kəndimizdə uyuyur. Adı da İbrahimdir. O İbrahimin qəbrini biz bacardığımız qədər düzəltmişik. Ancaq imkanımız onun layiq olduğuna çatmayıb. Sinəsi üzərində yazmışıq. Etdin fəda qorxmadan cavan canın, eşidib fəryadın Azərbaycanı. Əli Beynin sözünə qüvvət. Yəni belə bir İkinci bir xalq olmub ki, bizə arxa duran canını fəda edir. O, bu baxımdan rəhimli Allahın adı ilə, rəhimli Allahın adı ilə Fatihə və Salavat.
Allah ruhlarını şad eylesin. Gel ben tekbir edeceğim. Evet, tekbir. İnşallah. Mena, şey verin. Allah'a emanet olun.